Hər vaxtınız xeyir əziz 9-cu siniflər. Bu gün sizinlə 5 mart 2026-cı il 9-cu siniflərin buraxılış imtahanının ingilis dili suallarını izah edəcəm. Sizdən əvvəlcə xahişim videonu bəyənin və mütləq səhifəyə abunə olun ki, növbəti test izahlarını qaçırmayasınız. Nəzərinizə çatdırım ki, hal-hazırda izah elədiyim test öz şagirdimin testidir. Dinləmə mətnini əldə edə bilməmişəm və hal-hazırki verilən cavablar təxmini düz variantlardır. Çünki əksər şagirdlərimin cavabları bu yöndədir. Birinci sualda mətn haqqındadır, the seat of future. İkinci sualda why will woven city will be special place? Niyə xüsusi bir yer olur? Burada it will help to learn about self-driving cavabını götürüblər. Üçüncü sualda by the help of technologies cümləsini tamamlamaq istəyir və burada D variantı the city aims to release. Bu cavab variantıdır. Daha doğrusu bu cavab variantını götürüblər. Dördüncü sualda isə true false istəyir. Toyota is one of the largest automobile companies, true. İkidə Toyota was found true'dur. Üç Toyota makes inventions false və digər də once the construction is completed false kimi qiymətləndiriblər. Baxırıq 5-ci suala. Əziz səyahətçilər, zəhmət olmasa aeroporta ən azı 2 saat əvvəldən gəlməyi yadınızda olsun, uçuşdan əvvəl. Əmin olun ki, siz pasport və biletlərini özünüzlə götürmüsünüz. Çantanızı diqqətli şəkildə parakovka eləyin və əsas qaydaları nə gətirəcəyinizlə bağlı oxuyun. Biraz yemək və su götürməyi də unutmayın. Güvənli və həzverici bir səyahət olsun. Bunu səyahət agentliyi deyib. Uşaqlar, baxırıq A variantına. Agentlik sərnişinlərdən pasport və biletləri götürməyi, yəni unutmamaq xahiş edir. Tamamilə düzgündür. Düzgün cavabımız A variantıdır. B variantı sərnişinlər ən azı 1 saat əvvəl aeroportda olmalıdır. Xeyr, burada dedi ki 2 saat əvvəl, ona görə B variantı yanlışdır. C variantından deyir ki, səyahətçilərə icazə verilmir ki, yüklərini özlərindən götürsünlər. Xeyr, icazə verilirdi. D variantında səyyahlara yemək və su agentlik tərəfindən veriləcək. Deyilmişdi ki, yemək və suyunuzu özünüzlə götürün. Ona görə tamamilə səhvdir. Y variantında səyahət agentliyi yeni qaydalar hazırlayacaq. Səyahət agentliyi yeni qaydalar hazırlayacaq. Xeyr, belə bir məlumat yox idi. Əziz müəllimlər, piknik olacaq bu 6-cı gün saat 12-də məktəbin müəllimləri üçün parkda. Əgər ailə üzvləriniz qoşulacaqsa, onda onlar yarı qiymət pulu ödəməlidir. Avtobus səyahəti üçün hər kəs qəlyanaltısını gətirməlidir. Gəlin bir yerdə əylənək. Müəllimlərin klubu. A variantı cavabımdır. Müəllimlər piknikə özləri ilə qəlyanaltı gətirməlidir. Tamamilə düzgündür. B variantı müəllimlər gələn həftəyə təşkil olunmuş. Xeyr, bu 6-cı gün idi. B variantı yanlışdır. C variantı həftə sonu səhər erkəndən olacaq. Xeyr, saat 12-də olacaq. D variantı piknikdə iştirak edən hər kəs səyahətin yarı pulunu ödəməlidir. Hər kəs yox, yalnız əgər müəllimlərin ailə üzvləri qoşulacaqsa, o da səyahətin yox, avtobus səyahətinin. Yəni avtobusun pulunun yarısını ödəməlidir. D variantı yanlışdır. Y variantı ailə üzvlərinə icazə verilmir piknikə qəlyanaltı gətirsin. Xeyr, özləri ilə götürməlidir. Cavabımız olur A variantı. 7-ci sual. Əziz Ketlin, mən səni ad günümə dəvət edirəm. Kuzənimin evində olacaq. Bu 5-ci gün. Mən sənə yolu izah edeyim, ora necə gəlmək. Əgər sən öz maşınına gələcəksənsə, onu da birbaşa Forest Road'dan sürürsən, sonra Bronsley küçəsində keçirsən və 13A çıxışından çıx. Yolla aşağı doğru sür və sola dön. Sağda birinci böyük evdir. Orada görüşərik. Sevgilərlə Mary. A variantı. Ketlin Mary'yə ev adresini göndərir. Xeyr, Mary Ketlinə göndərir. A variantı yanlışdır. B variantı. Mary Ketlinlə ad günü partisinə kuzəninin maşını ilə gəlməyini xahiş eləyir. Xeyr, öz maşınınla gələrsənsə yollar belədir falan izah eləyir. C variantı. Mary yolu Ketlinə kuzəninin evinə, yəni ev istiqamətində təsvir eləyir. Tamamilə düzdür. Düzgün cavabımız C variantıdır. D variantı. Mary Ketlin'i ad gününə dəvət edir ki, hansı ki, gələn 5-ci gün keçiriləcək. Xeyr, bu 5-ci gündür. Y variantı. Mary'nin kuzəninin evi sonuncu böyük evdir. Solda. Xeyr, sağda birinci evdir. Və Y variantı yanlışdır. Baxırıq mətnin suallarına. Cano Crystals nadir və rəngli bir çaydır. Kolumbiyada, Cənubi Amerikada. Çoxlu dağlar var, göllər var ətrafında. Cano Crystals məşhurdur müxtəlif rənglərinə görə. Bu bizə lazım olacaq. Beləliklə çay tez-tez 5 rəngin çayı və yaxud mayi göy qurşaq adlanır.
Ora daxildir müxtəlif rənglər, məsələn, qırmızı, qara, yaşıl, mavi, yaşıl və sarı. Onun qırmızı rəngi çayın altında yetişən qırmızı bitkidən gəlir. Bu rəng günəş işığından asılı olaraq dəyişir. Başqa rənglər qara daşlardan gəlir. Bu hissə də bizə lazım olacaq. Və eləcə də yaşıl bitkilərdən mavi su və sarı qumdan gəlir. Kanokristalsı qorumaq üçün çirklənmə və zərərdən heç də hər kəs bura daxil ola bilmir bu əraziyə. Turistlər bir sənədə ehtiyac var ki, hökumət onların bu əraziyə girməyinə icazə verən bir sənəd. Turistlər yalnız Kanokristalsa bir bələdçi ilə səfər edə bilər. Onlar bir tur sifariş eləyirlər Kanokristalsa və bu təbiətin möcüzəsindən həzz alırlar. Amma bu çaya getmək heç də asan deyil. Səyyahlar, yəni turistlər, gələnlər əvvəlcə helikopter istifadə etməlidir, sonra qayıq və sonra da onlar piyada getməlidir. Belə bir maraqlı mətndir. Baxaq suallarımıza. 8-ci sual. Kanokristalsı məşhur eləyən nə idi? Bunu bayaqları biz əsas vacib hissə kimi işarə eləmişdim. Popular for its different colors. Müxtəlif rənglərinə görə məşhurdur və düzgün cavabımız təbii ki, B variantı. Məndən səhv istəyir. A variantında deyir ki, Kanokristalsa yetişən bitkilər ona qırmızı rəngi verir. Tamamilə düzgündür. Biz o hissəni burada görmüşdük. Its red color comes from the range plant growing under the river. Tamamilə düzgündür. A variantını çıxırıq. B variantı deyir ki, qara daşlar və sarı qum çayın rənginə təsir eləmir. Tamamilə yanlışdır və biz o hissəni mətnin birinci paragrafın sonuncu cümləsində gördük. Qara daşlar, yaşıl bitkilər, mavi su və sarı qum rənglərə təsir eləyir. Cavabımız olur B variantı. C variantında deyir ki, Kanokristalsı çirklənmə və zərərdən qorunur. İkinci paragrafın birinci cümləsində qeyd olunub və buna görə də heç də hər kəs ora səyahət edə bilmir deyilir. C düzgündür və çıxıram. D variantı səyyahların çaya getməsi çətindir. Bəli, gedə bilirlər, amma çətindir. Çünki əvvəlcə helikopter istifadə eləmədilər, sonra qayıq, sonra piyada ki, asan olmadığında burada deyilmişdi. Və D variantında çıxırıq. Y variantında deyir ki, turistlərin piyada getməyi də lazımdır. Tamamilə düzdür və bu da bizim ən sonuncu hissəmizdə qeyd olunub. Düzgün cavabımız B variantı. 10-cu sualda turistlər, məndən düzgün istəyir. Turistlər xüsusi bir sənəd əldə eləyərək çaya gedə bilərlər. Tamamilə düzgündür. A variantı düzdür. B variantında deyir ki, bələdçinin köməyi olmadan xeyr, bələdçi ilə getməli idi. Və guide burada hissədə verilmişdi. C variantında deyilir ki, əşyaları ora çaya atmağa icazə verilir. Xeyr, tamamilə səhvdir və qorunur. Belə bir cümlə yoxdur. D variantında əgər insanlar turla səyahət edirsə, ətraf mühitə ziyan vura bilər. Xeyr, yanlışdır. Və Y variantında təhlükə ucbatından qayıqdan istifadə etməkdən çəkinirlər. Yanlışdır. Çünki əvvəl helikopterlə, sonra qayıqla, sonra isə piyada gedirlər. Mətnin nə haqqındadır? 11-ci sual. A variantı Kanokristalsdakı dağlar haqqında xeyr. Kolumbiyadakı nadir bir göl haqqında tamamilə düzgündür. Kanokristalsda səyahəti sifariş eləmək haqqında. D variantı müxtəlif göllər haqqında tamamilə yanlışdır. Çay haqqında idi. Və Y variantı çayın altında yetişən qırmızı bitki haqqında. Burada düzgün cavabımız B variantıdır və biz bilirik ki, mütləq şəkildə çox hallarda, 90% hallarda mətnimiz nə haqqındadırsa, onun adı verilən variantları götürmürük. Çünki bu cavabı məhdudlaşdırır. Baxırıq 12-ci suala. Hansı cümlə düzgündür? 1. Yalnız bir bələdçi Kanokristalsa tur təşkil edə bilər. Xeyr, istənilən sayda ola bilər. Sadəcə hər bir ora səyahət edən mütləq bələdçi ilə getməlidir. Günəş çayın rənginə təsir eləyir. Bəli, burada sunlight bu hissədən bu rəng günəşin rəngindən asılı olaraq dəyişir. Tamamilə düzdür. 2-ni götürürük. 3-də deyir ki, çayın yeri dağların arasındadır və biz 3-cü sətirdə bunu gördük. Dağların və göllərin ətrafında tamamilə düzgün. 4-də isə deyir ki, helikopter sizin çaya çatmaq üçün sonuncu vasitənizdir. Xeyr, qəti şəkildə sonuncu vasitə piyadadır. Cavab olur 2-3. Baxırıq qrammatikanın suallarına. 13-cü sualda bizdən yəlik hal istəyir. 1 tamamilə düzgündür və biz bilirik ki, burada house sözü düşüb. Tamamilə düzdür. 2 qonşumun qapısı. Tamamilə düzgündür. 3 yanlışdır. Çünki this tək təniyecidir. Boy isə cəmlədir. Yanlışdır. 4 yanlışdır. Çünki mən s artırılmaz. Çünki mən kökündən dəyişən isimdir və düzgün cavabımız olur A variantı.
14-cü sual. İsm ofisin verilərsə biz ofdan əvvəlkinə, söz önüdən əvvəlkinə baxmalıyıq. Box təkdədir deyə cəmləri çıxırıq. Düzgün cavabımız 2-3, cavab A variantı. 15-ci sual. Bağlayıcıya aid mövzudur. Biz bilirik ki, Ayza norla işlənir. B variantı Nayza norla işlənir. Ayza orla, boss isə ənlə. Düzgün cavabımız təbii ki, C variantıdır. 16-cı sual qaydalı feillər istəyir, yəni kökündən dəyişməyən. Build kökündən dəyişir, dig, search, grow kökündən dəyişir. D variantında send, leave kökündən dəyişir. Y variantında forget kökündən dəyişir. Düzgün cavabımız təbii ki, C variantı. Qaydalı feillər yalnız et şəkilçisi vasitəsilə düzəlir. Həm V2-də, həm də V3-də. 17-ci sual. All this sifətin üstünlük dərəcəsi təbii ki, D artiklı ilə işlənməlidir. Şəhər, ərazi, yer zərflərimiz adətən D artiklı ilə işlənir və düzgün cavabımız təbii ki, Y variantı. 18-ci sual. A variantı. İstənilən tərzdə, yəni fərqli, qeyri-adi olmayan, fərqli olmayan. Təbii ki, burada düzgünümüz 3-dür, A-dır, sadə. B variantı. Çox insanın olduğu, təbii ki, crowded. Burada 1-ə uyğun gəlir. Not strong, güclü olmayan, yəni mülayim, təbii ki, 2-yə uyğun gəlir. Düzgün cavabımız 1B, 2C, 3A. Cavabımız D variantı. 19-cu sual. Biz bilirik ki, between özündən sonra həmzis və ənlə işlənən, deməli, həmzis isimlərin arasında işlənir. Ona görə between yanlışdır. House ətlə işlənmir. Ona görə D də yanlışdır. Mağaza hansı ki evin yaxınlığındadır deyərik. Evin içərisindədir, evdəndir demərik və bağlı olur. Həftə sonu tamamilə düzdür. Həftə sonu ət ilə işlənir. 20-ci sual. Məchun növə çevirməkdir. Biz tamamlığı tapıb mübtəda funksiyasına gətiririk. Buna görə də A-nı və D-ni çıxırıq və sonra organized V2-dir və bizə keçmiş zamanda olan məchun növ, yəni was organized lazımdır. Düzgün cavabımız C variantıdır. B variantında to be yoxdur deyə səhvdir. Y variantında is olduğundan zaman səhvi var. Baxırıq 21-ci suala. Definition'a aid bir sual yenə də. To see and pay attention to somebody or something. Bir şeyi görmək və yaxud bir şeyə diqqət yetirmək təbii ki, burada 2-yə uyğun gəlir. Notice görmək, sezmək. To be present at an event. Yəni bir şeydə iştirak etmək təbii ki, 3-ə uyğun gəlir. Yəni getmək, iştirak etmək, attend. C-də to stop something from doing something, for example, thinking, working or sleeping. Deyir ki, kimsə bir şey eləməkdən dayandırmaq, məsələn, düşünməkdən, işləməkdən və yaxud yatmaqdan dayandırmaq. Təbii ki, burada disturb, narahat etmək, mane olmaq təbii ki, 1-ə uyğun gəlir. Beləliklə 1C, 2A və 3B olur. Düzgün cavabımız C variantı. 22-ci sual. Məntiqlə tapıla biləcək sual idi. Çünki bütün variantlarım mənfi mənalı söz idi. Bizə müsbət mənalı, yəni tək müsbət mənalı olan lucky sözüdür. Deyir ki, mən uğurlu və xoşbəxt idim uçuş ərzində, çünki oturacağım pəncərənin yaxınlığında idi. Tamamilə düzgün cavabımız olur B variantı. Üçüncü sual, şərt budaq cümləsi. Biz bilirik ki, ifdən sonra bitmiş və gələcək zamanlar gəlməz. Mübtəda plus ing deyə bir zamanımız da yoxdur. Yəni orada əmizar, vozvör mütləq işlənməli idi. Və təbii ki, keçirik uzlaşmaya. Will gələcək zamandır. Gələcəklə keçmiş işlənməz. Düzgün cavabımız olur D variantı. 24-cü sual yaxın mənalıları istəyir. Qəribə və adi antonimdir. Korlamaq və təmizləmək sinonim deyirlər. Təmir etmək və dağıtmaq antonimdir. Demək, saymaq əlaqəsi yoxdur və təbii ki, düzgün cavabımız Y variantıdır. Yorğun və yorğun. Tired və exhausted. 25-ci sual interrogative sentence-dir və bilirik ki, cümlənin sonunda tək qalan söz önü varsa bu tamamlığa sual verir və bir də bunu biz həmişə demişik, cümlənin sonunda from varsa biz onu when ilə işlədirik. When və why from-la ümumiyyətlə söz önü ilə işlənə bilmir. Bir dənə when biz bilirik ki, since when deyə bir şey var. Nə vaxtdan bəri bitmiş zamanda işlənən zaman zərfliyinə sual verir. Və düzgün cavabımız 3-4. Baxırıq 26-cı suala. 26-cı sualda şagirdim belə bir essay yazıb və o essay üzərindən şəkli həm də izah eləyəcəm. Deməli, şəkildə görürük ki, 2 nəfər, yəni təbii ki, buna mütləq biz ad verməliyik və şagirdim Maria və David olaraq ad verib. Bu çox müsbət bir haldır. Onlar istirahət eləyərkən onlara fil yaxınlaşır. Filə banan verirlər və sonra isə
sirkdən gəlib, burada da sirk olduğu da maşın üzərində yazılıb. Sirkdən gəlib fili aparırlar. Gəlin baxaq yazılan şagirdimin yazdığı esseyə. Bir gün Mariya və David oturmuşdu həyətdə. Qəşəng, tamamilə düzgün bir cümlədir. David meyvə yerdi, Mariya isə kitab oxuyurdu. Çox qəşəng və keçmiş davam edicidə verilib. Eyni zamanda baş verən, keçmiş davam edicidə davam edən hərəkət. Bu anda, elə bu vaxtda onlar bir fil gördülər həyətdə. Tamamilə düzgün cümlə. David bir banan verdi filə, tamamilə düzgündür. Sonra onlar qərara gəldilər ki, sirkə zəng eləsinlər filə görə. Sonra böyük bir maşın gəldi və bir adam apardı fili sirkə. Və həmin adam da çox xoşbəxt oldu. Tamamilə düzgün esse yazılıb və bütün hadisələr təsvir olunub. Belə test izahımız bu qədər. Əziz şagirdlər, sizdən xahişim mütləq səhifəni izləmədən keçməyin. Səhifəyə abunə olun ki, növbəti test izahlarını qaçırmayasınız.